Sokar Petroleum Qapalı Səhmdar Cəmiyyətinin layihəsi çərçivəsində Sokar brendinə məxsus bütün yanacaq doldurma məntəqələrində QR kod əsasında təmassız ödəniş xidmətinin tətbiqinə başlanıldı. Bildiyiniz kimi bütün dünyada artıq rəqəmsallaşma sistemlər tətbiq olunur. Bizim ölkəmizdə də ötən 7 ayın statistikasına nəzər salsaq, ölkəmizdə həyata keçirilən ödənişlərin təxminən 30%-ni təmassız ödənişlər təşkil etmişdir. Beləliklə, bu sistem müştərilərin mövcud pandemik vəziyyətdə, şəraitdə təmassız ödəniş etmələri üçün ən əlverişli şərait yaratmış olacaqdır. Bu sistemi tətbiq etməkdə ən başlıca məqsədimiz müştəri məmnuniyyəti, müştərilərin rahatlığını təmin etməkdir. Xatırladaq ki, Sokar yanacaq doldurma şəbəkəsində Apple mobil əlavəsindən və Visa kartından istifadə edərək ilkin olaraq QR kodla ən azı 10 manat məbləğində ödəniş edən hər bir müştəri 5 manat məbləğində endirim əldə edəcək.